Bir koparmak olmaz. Baldan şirinliği, kardan ağırlığı, kayadan sertliği koparmak olmaz. Yerden cazibeni, ürekten eşki, mertten de mertliği koparmak olmaz. Hikmet, mert bir ailenin, savulan dayını hamız tanır. Kahraman idi, cesur idi, güzlü sürücü idi. Çok Qarabağ zonasına gelip, ben çok söhbətler onunla olmuşam, ama məğrur idi, mert idi. Kərbəlayı, savalan dayımız, hamımızın istəkli bir dayısıydı, aksakalımız idi. Gerek öz aksakallarımıza da qiymət verməyə bacaraq. Ve bu nesilden Maştal Əkbər körpüsü qalır. Molla kətdə kimsə balaca-balaca işler görüb, biri körpü eləyib, biri balaca iş görüb, biri nəsə eləyib, biri xeyriyə şey eləyib, mınsız ola bilməz kət, biri qorşuna pay verib, biri özü yemeyib, başqasına kömək göstərib, işə düzəldib, harasa aparıb. Ama Maşla Ələkbər kişi, Allah rəhmət eləsin, ölüncə deyilib, orada körpü düzəldi. O nəsildəndir. O nəslinin nümayəndəsidir. Yəni ki, bir nəsli yaşatdı Hikmət qardaşımız. Allah sənin bu qardaşlar dediyi kimi qazancına bərəkət versin. Amin. Allah Teala özü bilir. Və sən durdun zirvədə. Biz fikirləşmə ki, səni unutmuşuq və yaxud bizim bura ant yerimizdir. Uşaqlarımız, mən öləcəm, bizim şagirdlərimiz, bu şagirdlər görürsünüz, gələcəklər ki, Hakim müəllim, sən mi deyirəm, çox kəndlərlə əlaqəm var. Dünyanın ən gözəl kəndidir Molla kənd. Nə qədər söz olsa, nə qədər söhbət olsa, burada iştirak edənlərin hamısının böyük rolu var. Adi gəlib söz deyirlər ki, bu belə olsun, Allah köməkçi olsun. Və hadisələrin biri olmuşdu, mən deməli, qoy deyim da bunu, mən ürəyimdə söz saxlamıram. Yadırla qardaşımla Zeynal qardaşım danışdı. Zeynal qardaşım dedi ki, axşam gedib gətirəcəm şəhidləri. Rayonda bizdən maraqlanırdı, bu şəkillər vırılacaq, vırılmacaq. Şəkillər vırılmacaqsa burada dayanmayaq. İnanın ki, tezdən gəldim, şoka düşdüm. Gəldim, gördüm şəkillər. Hamısı ilə fəxriyirik, hamısı qəhrəmandır. Bir nəfər Turar balamız olsaydı burada, bəlkə də yaxşı görükməzdi. İki nəfər olsaydı, yaxşı görükməzdi. Bəzilərin qınıyıram ona görə ki, öz övladlarının şəklini verməyiblər. Bəlkə də onların taqsirdir, bəlkə də bu ən böyük mənim taqsirimdir. Vaxtında deməmişim, yanaşmamışım. Amma burada 8 igid balamızın, qardaşımızın şəkli vurulub. Söhbət şəkildən getmir. Kənardan baxanda görürlər Molla Kətdə. Ay maşallah. Şəhidlərimizə də maşallah deyin. Bunları Molla Kət yetişdirdi. Bunları Türkədi yetişdirdi. Və bu cemaat yetiştirdi. Bunlarla biz fəxr edirik. Mən xahiş edirəm. Ağlaşmanı qutarın şəhid qabristanlığı. Gülmək lazımdır. Bəli. Belə bir şəhidimiz var. Qabristanlığa gedirik dəfələrlə. Bəzən kövrəlirik, bəzən ağlayırıq. Ümumiyyətlə ağlaşmaya yaxşı bağlı. Allah ömrünə bərəkət versin inşallah. Amin. Allah da Allah. Amin Allah. Hər yoldaşınız. Orzu kəsmişinə bən alıcı şeyləri müşmətlər başlıdır. Allah'ın Allah. Bismillah. Bismillah.